Mingəçevir Regional Evindən bir daha hər kəsə salam, hörmətli və dəyərli izləyicilər. Bax bu gördüyünüz üçlü model, bax bu gördüyünüz mavi rəngi, kremi və boz rəngi həqiqətən bu illərim, yəni bu sezon çox mükəmməl şəkildə işləyən aboy modellərdir. Bunlar Ukrayna istehsalıdır, tam yuyulan keyfiyyətə sahib olan aboy modelləridir. Bunlar sırf mərmər teksturu olan aboylardır. Həqiqətən çox gözəl, çox mükəmməl görsənişə sahibdir bu aboy modelləri. Bax bu gördüyünüz mavi tonu isə ofislərə, yataq otaqlarına və yaxud da qeyri-məsləhət bildiyiniz otaqlara tam rahat şəkildə çox gözəl parlaqlığı və şuxluğu ilə istifadə edə bilərsiniz. Həmçinin bu gördüyünüz krem tonunu qonaq otaqlarına çox mükəmməl şəkildə tətbiq edə bilərsiniz. Görsəniş də çox mükəmməl olur. Həmçinin bu bostonu da həm yataq otağına, həm də qonaq otağına və digər məsləhət bildiyiniz otaqlara tam rahat şəkildə tətbiq edə bilərsiniz. Ünvan yerləşir Mingəçevir şəhərində, Bank Respublikanın qarşısında. Hər birinizin yolunuzu Mingəçevir Regional evinə gözləyirik.